Venesiya Beynəlxalq Film Festivalı çərçivəsində Sala Darsena Kinoteatrında Cəfər Cəbbarlı adına Azərbaycan Film Kinostudiyasının istehsalı olan Nabat tam metrajlı bədii filmin təqdimatı keçirilib. Film tamaşaçılar tərəfindən böyük rəğbət və alqışlarla qarşılanıb. Nabat filminin Venesiya Beynəlxalq Film Festivalının əsas proqramına daxil olan Horizontlar proqramı çərçivəsində nümayişi ekran əsərinin ilk dünya təqdimatıdır. Təqdimat mərasimində filmin rejissoru Elçin Musaoğlu, baş rolun ifaçısı Fatima Mutamed Ariya və filmin prodüseri Müşfiq Ətəmov iştirak ediblər. Pervane Reymova, Arzum Nuruşzadə, Azertaç.